Salam, hörmətli tamaşaçılar. Ötən verilişimizdə din və əxlaq haqqında danışdıq. Bugün isə daha bir önəmli məsələ ilə qarşınızdayıq. 2009-2010-cu ilə qədər dünyanın bir çox ölkələrində İslama kütləvi keçid var idi və hətta dünyanın bir çox məşhur simaları İslam dinini qəbul edirdi. Lakin bugünkü günü bəzi qüvvələr tərəfindən İslam dini məhz terror dini kimi tanınır və bu məsələ ilə bağlı biz bugün burada müzakirə aparacaq. Cihad, dini radikalizm və onun həlli yollarını müzakirə edəcək. Təbii ki, studiyamızın qonaqları ilə birgə. Qonaqlarımız isə millət vəkili Qənirə xanım Paşayeva, Azərbaycan Respublikası Dini Qurumlarla İş üzrə Dövlət Komitəsinin sədr müavini Səyavuş Heydərov və Qafqaz Müsəlmanları İdarəsinin Fətva Şöbəsinin mütəxəssisi Hacı Vali. Xoş gördük sizi, dəyərli qonaqlar, studiyamızda. Qeyd etdiyim kimi, bugün biz dini radikalizm, cihad və onun təbii ki, həlli yollarını danışacaq. Və bugünkü günü təbii ki, Azərbaycan üçün, Azərbaycan gənclərindən də yan keçmir bu məsələ. Və istərdim, Qənirə xanım, sizlə başlayaq. Qeyd etdiyim kimi, dünyanın bir çox məşhur simaları İslam dinini qəbul edibdir. Və bu, hətta tanımış bir simanın, ümumiyyətlə istər, hansı sahədə çalışmasının asıl olmayaraq, siyasi xadim ola bilər, idmançı ola bilər, onun öz kütləsi olur, onun öz izləyiciləri olur və onun etdiyi hər hansı bir hərəkət, dediyi hər hansı bir söz həmin izləyiciləri üçün bir nümunə ola bilər. Bugünkü günü də məhz İslam dinini qəbul edən insanların sayının artmasından bəhs edən kadrlardan, xəbərlərdən daha çox terror, baş kəsmə, partlayış, bu tip xəbərlər daha çox çoxalıbdır sosial mediada. Və bu da təbii ki, informasiya mənbəyi olaraq gənclərimizə təsir edir və bəziləri bu məsələnin qurbanına belə çevrilir. Siz necə düşünürsünüz ümumiyyətlə? Bu məsələdə ümumiyyətlə barmağı olan insanların məqsədi nə ola bilər? Bilirsiniz, burada bir çox vacib məqamı qeyd etmək lazımdır. Birincisi, mən bunu vurğulayım ki, İslam sözü və terror sözü bir-birinə tərs mütənasibdir. İslam dini bir sülh dinidir, barış dinidir. İslam yaradılanı yaradandan ötürü sevdik fəlsəfəsidir. Ona görə də İslam dinini bu istiqamətdə istifadə etmək bu xüsusi məqsədlər daşıyır. Mən Avropa Şurası Parlament Assambleyasında elə bu yaxınlarda bir müzakirə oldu. Orada bu IŞİD-la, DAEŞ-la bağlı müzakirələr gedən zaman çox təəssüf ki, bəzi Avropa millət vəkilləri də IŞİD, yəni DAEŞ üzərindən İslam dinini üzərinə getməyə başladılar. O zaman mən çıxışımda dedim ki, bilirsiniz, məsələyə gəlin iki cür baxaq. Birincisi, bu IŞİD və DAEŞ, bu nədir? Bunu kim yaratdı? IŞİD və DAEŞ-in ən çox əziyyət verdiyi müsəlmanlardır. Xristiyanlara çox az zərər deyib, öldürdükləri, zülm etdikləri, əziyyət etdikləri müsəlmanlardır. Demək ki, bu müsəlman kökənli deyil. Bir də dedim, Amerika Birləşmiş Ştatlarında seçkilər öncəsi namizədlərdən biri və bugünlər Amerikanın başçısı olan Trump əslində IŞİD-i kim yaratdı sualını özü ittihamla cavab vermişdi və yadınızdadırsa Barack Obama və Hillary Clinton-ı IŞİD-in yaranmasında birbaşa günahkarlar deyə təqdim etmişdi. Yəni, bu çıxışlar açıq-açığına bugün bütün mətbuat mediada tapa bilərsiniz. Çox təəssüf ki, bəzi ölkələr bəzi məsələlər üzərindən də bu problemi qabartmaq istəyirlər. Və mən dedim ki, sizin burada İslam əleyhinə, yəni IŞİD-i götürərək, IŞİD-in törətdiklərini əsas götürərək İslam dininin üzərinə getməklə siz IŞİD əleyhinə mübarizə aparmırsınız. Tam əksinə, siz IŞİD-ə dəstək verirsiniz. Çünki sizin bu çıxışlarınız liberal müsəlmanları belə qıcıqlandıracaq, radikallaşdıracaq. Çünki siz onların dini inancını, dini həssasiyyətini təhqir edirsiniz, aşağılayırsınız. Bu çıxışlar IŞİD-lə mübarizə deyil. Bu cür çıxışlar, məhz bu cür çıxışlar IŞİD-in daha da genişlənməsinə dəstək deməkdir əslində. Amma çox təəssüf ki, bilirsiniz, bunun fərqli səbəbləri də var. Mən yadımdadır, 11 sentyabr hadisələrindən sonra Amerika Birləşmiş Ştatlarında bir film hazırlayırdım, İslam Amerika'da. O zaman Amerikanın təxminən 7-8 ştatını gəzdim və ilk məhcidin Amerikada yaranan Iowa ştatında da oldum. Və 11 sentyabrdan sonra, yadınızdadırsa, çox o zaman İslam əleyhinə və s. müsəlmanlar əleyhinə bir kampaniya başladılmışdı. Amma bu tamam tərs effekt verməyə başladı. Amerikada İslamı qəbul edənlərin sayı artdı.
Və biz bunun nədən bu belə oldu deyən zaman çox maraqlı bir sosioloq vardı, Kurt Metzger. O filmdə onu belə açıqladı. Dedi ki, insanlar var idi, bu qədər İslam əleyhinə danışınca, dedilər, biz açıq oxuyaq görək, bu nə yazıb ki? Nələr yazılıb ki, bu qədər bunun əleyhinə? Və bu kitabı açıb oxuyanda ki, Quran-ı Kərimi ki, əslində bu kitab tamamilə barışa, insanlığa, humanizmə çağırır və bir çoxları elə onun təsirinə düşərək İslamı qəbul etməyə başladılar. Məsələ bundan ibarətdir. Amma sizin dediyiniz digər məsələyə gəlincə, təxminən 15 il bundan əvvəl o videoları siz internetdən tapa bilərsiniz. Mən Səddam Hüseynin son günləri idi, yəni artıq müharibə abu havası başlayırdı İraq ətrafında. Mən İraqdan qayıtdım, televiziyaya çıxdım, bax belə sizi kimi aparıcılıq edəndə dedim ki, mən ölkəmizin ən önəmli sərvətini tapdım. Bu neft deyil, bu qaz da deyil, bu təbii minerallar da deyil. Bizim dövlətimizin və xalqımızın ən böyük sərvəti odur ki, bu torpaqlarda məzhəblər, müsəlman dünyası içərisində sünni şiyələr ayrımı olmayıb. Biz eyni məsciddə namaz qılmışıq, eyni məsciddə getmişik, qız almışıq, vermişik, bir-birimizdən soruşmamışıq belə. Bir-birimizlə bunun üzərində davalar eləməmişik, gərginlik olmayıb. Çünki dedim, İraqda mənim yaşadığım şey məni dəhşətə gətirdi və mən heç istəmirəm ki, bu şey bizim ölkəmizə gəlsin. Mən pasportumu verəndə ki, qeydiyyata düşüm otelə, ilk pasportumu alıb üstünü Azərbaycan görən anda çalışan adamın mənə ilk sualı bu oldu. Siz sünni müsünüz, dedi, şiə misiniz? Mən ona baxdım, dedim, bilirsiniz, mənim ölkəmdə kimsə tanımadığı adama belə sual verərsə, bunun adına tərbiyəsizlik deyilir. Mən müsəlmanam. Dedim ki, insan xətasını anlayar, bir üzr istəyər, amma o biraz da daha agresiv şəkildə döndü. Dedi ki, o zaman siz vahabisiniz. Siz dəlisinizim, dedim. Mən niyə vahabi olmalıyam? Mən müsəlmanam. Yox, dedi, siz ya deməlisiniz o zaman. Sünnüsüzmü, şiyəsiniz. Bax, niyə mən bunu sizə deməliyəm? Mənim məzhəbi deməyim sizin fikrinizdə mənə qarşı nə isə demək dəyişəcək. O yüzdən mi? Getdim, əsəbiydim, çox bu narahat olmuşdum. Əşyalarımı toplayanda açdım masada, Qurani Kərimi götürdüm, gördüm. Götürdüm, dedim ki, baxın, mənim ərəbcəm zəifdir. Amma siz yaxşı ərəbcəniz var. Alın bu kitabda mənə bir dənə sünni, bir dənə şiyə sözünü tapın, verin. Almadan dedi ki, orada yoxdur ki. Dedim ki, mənim ölkəmdə bizim dini kitabımız budur. Bu, çünki bu birləşdirəndir, bu ayrışdıran deyil. Demək, müsəlman kimliyinin üzərinə məzhəb kimliyi qoymuşdular. Bu çox qorxulu şeydir. Məzhəb müsəlman kimliyinin altında olmalıdır. Yəni, mən müsəlmanam, sonra deyə bilər, mən sünnüyəm, mən şiyəyəm. Amma məzhəb kimliyi sizin dini kimliyinizin üzərindədirsə, bu nəyə gedəcək? Bu ayrışdırmaya gedəcək, bu gərginliyin artmasına gedəcək. Ona görə də Azərbaycanda hər zaman gözəl bir model olub, hər zaman gözəl model. Bu, mən bütün müsəlman ölkələrini gəzmişəm. İndi mənim qardaşlarımız, dostlarımız da çoxunda olublar. Mən Azərbaycan modeli kimi yaxşı bir model ölkəni görməmişəm. İlk öncə, mən bir dəfə də dedim, bizim ölkəmizin prezidenti, cənab prezidentdən elə başlayaq. Müsəlman ölkələrinin, prezidentlərinin, liderlərinin əksəriyyətinin hansı məzhəbdən olduğunu bilirsiniz. Çünki siyasətlərində məzhəb var, siyasətlərində təriqət qarışıb. Amma cənab prezidentin bu ölkədə, onun nə təriqət, nə məzhəb, mən bu ölkədəki hər kəsin prezidentiyəm. Müsəlmanın da, qeyr-müsəlmanın da, müsəlman içərisindəki məzhəbdən, hər məzhəbdən olanın da hər kəsində ölkəni yönətmək, ölkənə liderlik eləyib, ölkənin öndə gələnləri bu düşüncənin içində olmalıdır ki, xalq aşağıda o örnəyi götürsün. Deməli, haradasa yenə də nəsə bir boşluq varmı? Tək mariflənməklə mi buna nail olmaq olarmı ki, bugün gənclərimizin çox az faizi olsa belə yenə bu yola qoşulurlar. Deməli, bu dini radikalizm altında fəaliyyət göstərən bəzi qruplaşmalar bugünkü günü bizdən, sizlərdən daha güclüdürlər ki, insana təsir edə bilib onu yoldan çıxarda bilirlər. Tək mariflənməklə mi buna nail olmaq olar? Yoxsa bugün biz elmi texniki tərəqqi deyirik, sosial şəbəkələr deyirik, hər şey inkişaf eləyib, müəyyən kadrlar
istənilən anda yayılır, istənilən anda hamı ona baxa bilər. Biz bugün bütün bunlardan imtina edək, müəyyən qadağalar mı qoyaq, istədiyimizə nail olaq? Yoxsa necə nail ola bilərik? Bilirsiniz, mən hesab eləmirəm dini marifləndirmə ən güclü silahdır. Ən güclü elə marifləndirmədir. Çünki niyə? Bizim mən hesab edirəm ki, boşluğumuz olan ən önəmli məqam da elə marifləndirmədir. Bizim marifləndirmədə ciddi sıxıntılarımız var. Məsələn, televiziya ekranlarımızda, bəli, televiziya ekranlarımızda, mən bunu hər zaman açıq deyirəm, televiziya ekranlarımızda nə qədər çalıb oynamaq olar? Nə qədər show biznes olar? Nə qədər ailə qalmaqalları olar? Ailə dəyərlərimizi darmadağın edən belə deyək, zərərli verilişlər olar. Televiziya ekranlarımızda, bax, uşaqlarımızın bu istiqamətdə marifləndirilməsi ilə bağlı verilişlərin sayı artmalıdır. Ölkəmizdə yoxdur mu yaxşı mütəxəssislər? Çox yaxşı mütəxəssislərimiz də var bizim. Yaxşı ziyalılarımız da var, din xadimlərimiz də var, yaxşı gənclərin arasında da var. Çıxmalıdırlar o verilişlərdə gənclərimizə, baxın, zərərli verilişlər hansılardır? Onları məlumatlandırmalıdırlar ki, bax, sizi bu yollarla, bu yollarla, bu məsələ ilə tora sala bilərlər. Biləsiniz ki, bunlar zərərlidir, doğru deyil. Əslində, dinimizin doğru yanaşması bundan ibarətdir. Sosial mediada olsun, biz ziyalılar olaq, biz ziyalılar getdiyimiz hər yerdə bunu etməliyik. Biz gedirik, məclislərə gedirik, müxtəlif məclislərə gedirik, gənclər olur, müxtəlif insanlar olur. Təbii ki, bildiyimiz doğruları insanlarımızla bölüşməliyik. Ona görə mən düşünürəm ki, bəli, marifləndirmə. Çünki adını açıq deməliyik. Mən bu məsələdə gizli danışmaq istəmirəm. Xaricdə müəyyən fondlar var. O fondlar hansısa təriqətlərin, hansısa zərərli cəryanların burada Azərbaycanda yayılması üçün pul da xərcləyirlər. O adamlara pul da verirlər, pul xərcləyirlər ki, burada yayımlansın. Onun qarşısında biz sadəcə uşaqlarımızı marifləndirək, bilikli olsun deyil dərdimiz. Təbii, birinci dərdimiz budur. Amma ən önəmli dərdimiz uşaqlarımızı bundan qoruyaq. Çünki o təsirin altına düşən uşaqlarımızı xilas etmək çox çətin olacaq. Bu ailələrin üzərinə bir yük düşür hər halda. O ailədə böyüyən övlad öz ailəsindən düzdür. Bəzən olur ki, hər ailədən çıxan övlad da yəni ailəsinə bənzəmir, amma 99% yəni ailənin üzərinə övladın formalaşmasında həm təhsili, həm dini baxımından, onun dünyaya baxışından çox şey asılıdır. Hamımızın üzərinə vəzifələr düşür. Düzgün vurğuladınız. Siyavuş müəllim, Qəndirə xanım da məsələyə çox geniş prizmadan yanaşdı. İstərdim siz bir suala cavab verəsiniz. Ümumiyyətlə bu məsələyə sırf gənclərin radikalizmə qoşulmasını dini savadsızlıqla bağlamaq olar, məsələn, birbaşa olaraq? Əlbəttə, təcrübə göstərir, araşdırmalar, təhlillər göstərir ki, başlıca səbəb məlumatsızlıqdır, dini bilgilərinin zəif olmasıdır. Digər səbəblər də var. Ancaq burada qeyd olundu, Gənərə xanım kifayət qədər əhatəli məlumat verdi. Biz dövrümüzə nəzər salaq. Dünyada gedən proseslərə nəzər salaq və son dövrlərdəki dünyada ictimai siyasi proseslərin hansı təhlükəli istiqamətdə getdiyinə nəzər salaq və dünyada qlobal təhlükəsiz problemlərinin bugün əsasını dini zəmində baş verən münaqişələrin tutmasına nəzər salaq. Bəli, o da məlumdur ki, heç bir din, o cümlədən İslam dini insanları qarşı durmaya, müharibəyə, dözümsüzlüyə çağırmır, əksinə. Bəli, belə olan halda bəs səbəb nədir? Biz də o qənaətdəyik ki, biz hazırki dövrdə radikalizmin, ekstremizmin yayılmasında əlbəttə başlıca biz iki səbəb görürük. Birincisi, dünyada öz hegemonluğunu, öz geosiyasi, geoiqtisadi maraqlarını təmin etmək istəyən bəzi ölkələr və onların nəzarətində olan dairələr, qurumlar vardır ki, onlar bu məqsədlərinə nail olmaq üçün din amilindən bir vasitə, alət kimi istifadəyə start vermişlər. Artıq bunun da biz acı nəticəsini yaxın şəkildə görməkdəyik. Digər bir istiqamət, əlbəttə, dünyada ən sürətlə yayılan bugün İslam dinidir. Onun da yayılmasında narahat olaraq onun siyasiləşdirilməsi, terrorla eyniləşdirilməsinə cəhdlər göstərilir. Bax, Qəndər xanım qeyd elədi, bu işi də mən qaydıram bir də. Bu IŞİD bir dəstə təşkilat oldu, sonra özünü dövlət elan elədi. Məgər bu bir gecəyə mi oldu, ya bir günə mi oldu? Bu dünya birliyinin, bu aparıcı ölkələrin gözünün qarşısında oldu.
Bunların kifayət qədər məlumatı var idi. Bu nə qruplardır, hardan idarə olunur, maliyyəsi hardandır, təbiidir. Bunlar hamısı yaradılırdı, verilirdi. Ümumiyyətlə, radikalizm öz-özündə yaranmır. Bu, suni müəyyən məqsədlərə naminə yaradılmış bir məsələdir. Və bunun qarşısını zamanında almaq olmazdı mı? Bu günləri, bəli, IŞİD xeyli neytrallaşdırılıb, xeyli zəiflədilibdir. Ancaq hələ də bizim şübhəmiz var ki, bu proses deyək ki, müsbət məcrada başa çatacaqdır. Doğrudan mı dünya birliyi istəyir ki, IŞİD kimi qruplaşmalara son qoyulsun? Ancaq təhlil də onu göstərir ki, əlbəttə, burada heç də maraqlı olmalarını biz görürük. Bu günləri IŞİD-ə biz nəzər salaq. İraq, İslam, Şam dövləti. Buna kim İslam adı verdi? İslam adını kim onlara, necə deyərlər, bağladı? Axı, burada İslamdan bir əsər əlaməti yoxdur. Bu da bizimkiləri düşündürməlidir. Yəni, bu IŞİD elə hədəfi, deyək ki, müsəlman ölkələrdir və müsəlmanlardır. Ölən də deyir Allah-u Əkbər, öldürən də deyir Allah-u Əkbər. Yəni, bilirsinizmi, bax, burada bu məqamlar var ki, gərək indiki dövrdə, informasiya texnologiyasının belə inkişaf etdiyi bir dövrdə insanların bu tələyə düşməsi, bu təsirlərə məruz qalması bizi çox təəssübləndirir. Axı, indi informasiya bolluğudur. Kifayət qədər informasiya almaq imkanlarımız var bizimdə. Yəni, dini bilgilərimizi artırmaq imkanlarımız var. Bəli, bu günləri başlıca səbəb, qeyd elədiyim kimi, məlumatsızlıqdır, bilgisizlikdir. İndi bugün sürədəki o qruplaşmalara birləşənlər var, qaydanlar var, həbs olanlar var. Onlarla söhbətlər zamanı görürük, bəli, əksəriyyəti aldadılıbdır. Əksəriyyəti məlumatsızlıqdandır. Bəli, iradə zəifliyi var, psixoloji durumda zəifliyi olanlar var. Bəzisi gedir də ora özü üçün böyük var dövlət əldə edəcəkdir. Bəli, ideoloji təsirlərə məruz qalanlar da, əqidə ilə gedənlər də var idi. Ancaq onlar gedib orada tamamilə başqa bir mənzərəni gördülər. Yəni, bu günləri marifləndirmə, əlbəttə, Qənirə xanım yaxşı qeyd elədi, marifləndirmə tək bir qurumun işi deyil. Marifləndirmə çox belə bir, belə deyək ki, mürəkkəb məsələdir və eyni zamanda da çox geniş bir sferanı əhatə eləməlidir. Tək bir qurumdan, iki qurumdan mümkün olmaz. Biz çalışırıq ki, marifləndirmə dedikdə bu tək imum dövlət yox, imum xalq işi olsun və bütün qurumlar buna səfərbər olunmalıdır. Bax, təsəvvür edin ki, bəzi valideynlərə biz qayıdırıq. Düşünməsinlər ki, mənim oğlum radikal deyil, mənə nə dəxli? Qızım radikal deyil, mənə nə dəxil. İnanın, bu elə bir virusdur ki, əgər o radikal, deyək ki, virus hansı bir kəndə, qəsəbəyə, məhəlləyə düşərsə, bir də görəcək, artıq bu bizim evimizdədir. Oğlumuz, qızımız, ya bacımız oğlu, qardaşımız oğlu artıq o təsirlərə məruz qalıbdır. Onda da gec olacaqdır. Ona görə biz hamılıqla buna qarşı mübarizə aparmalıyıq. Və marifləndirmə, əlbəttə, bu günlər bu proses gedir. Çox geniş miqyaslı. Təsəvvür edin ki, biz orta məktəblərdən tutmuş, liseylər, ali təhsil müəssisələrindən tutmuş, hərbi hissələrdən tutmuş, hətta həbsxanalardan belə ictimaiyyətimizin müxtəlif təbəqələri, gənclər deyək ki, cəlb olunmaqla müxtəlif konfranslar, seminarlar, treninglər keçirilir. Filmlər çəkilir, filmlər nümayiş etdirilir. İcmalarla birlikdə, dini icmalarla birlikdə geniş miqyaslı biz təbliğat işləri, marifləndirmə tədbirləri həyata keçirilir. Ancaq bununla yanaşı xaricdən olan müdaxilə çox güclüdür. Yəni, bu günləri hədəfdə müsəlman ölkələridir və bir sıra ölkələr var ki, Azərbaycanda bunların maraqları nəinki kətişir, toqquşur. Ona görə bir sıra, mən demirəm hələ qərb ölkələri, o cümlədə müsəlman ölkələri var ki, öz dini ideologiyalarını Azərbaycana ixrac eləməyə çalışıblar və bugün də çalışırlar. Və burada sosial şəbəkədən fəal istifadə olunur. Ona görə bizim valideynlər diqqətli olmalıdırlar. Əgər evlatları dini bilgi alırlarsa və sosial şəbəkədən istifadə edirlərsə, onlar diqqət yetirməlidirlər. Onlar hansı şəbəkədən məlumat alırlar? Müəllifi kimdir? Əmin o aldığı bilgini yazan müəllif kimdir və ona diqqət yetirməlidirlər. Ümumiyyətlə, ədəbiyyatlardan istifadə edən zaman dini komitənin icazəsi olmayan ədəbiyyatlardan istifadə edilməsi yol verilməzdir. Amma bu dediyiniz xırdalıqlara əməl edən insan çox azdır, onu da nəzərə almaq lazımdır. Əgər, Siyavuş müəllim, dini təhsil
məhz ideoloji baxımdan, ictimai təhlükəsizliyi baxımından bu qədər önəmlidirsə, o zaman dini təhsilin özündə də bir dəyişiklik olunmalıdır. Bu sadəcə olaraq böyük bir proqram çərçivəsi şəklində müzakirə olunub, qərara alınmalıdır. İndi bu dini təhsilin bugünkü günə ölkəmizdəki qərar qəbul olunsa ki, ödənişsiz şəkildə olacaq. Bunun özü də bir, sizcə, gənclərimizdə dinə maraq göstərən gənclərimizin də bir təfəkkürünün inkişaf eləməsində, onların artıq bu radikalizmin həqiqətən də insanı uçurma aparan bir yol olduğunu dərk etməsində yardımcı ola bilərmi? Əlbəttə ola bilər. Yəni ki, bu günləri bu dediyimiz radikal təsirlərə məruz qalmaqda, yad ideologiyaların, din ideologiyaların təsirə məruz qalmaqda əlbəttə təhsilin öz yeri var. Bu günləri biz də geniş araşdırmalar aparmışıq, təhlillər aparmışıq və biz təkliflə çıxmışıq. Artıq o təklifə baxılır və onun da nəticəsi olaraq milli bizim mənəvi dəyərlərin qorunması barədə artıq cənab prezident fərmanıyla fond yaradılıbdır. Artıq onun formalaşması prosesi gedir və o fond çərçivəsində o məsələlərə də baxılacaqdır. Bu günləri dini təhsil sahəsində əlbəttə ciddi islahatlara ehtiyac vardır. Təsəvvür edin, bu günləri gedib xaricdə təhsil alınır, deyək ki, kimlərsə öz hesabına gedir və o təhsil zamanı bir neçə il onlar orada oxuduğu zaman təbiidir, o ölkələrin öz dini ideologiyalarının təsirinə məruz qalır. Və Azərbaycana qayıdan zaman biz diqqət yetirək bu adama, bu insanlara. Bunların salam verməsi artıq dəyişir, artıq xarici görkəmi, geyimi dəyişir. Dünya görüşü dəyişir, baxışı dəyişir, hətta bunların mədəniyyəti dəyişir və öz valideynlərinə baxışı dəyişir. Hətta bəzən bəziləri var ki, qəbirdə yatanlarına başqa cürə gözünə baxırlar. Yəni ona görə və pulsuz bunların hamısı həmin ölkələrin hesabına olur. Təbiidir, bizim ölkəmizdə isə əgər təhsil haqqı bir 2500 manat, bir o qədər də 5 il müddətində bunun kirayəsidir, digər xərcləridir, 5-6 min manat əgər bu 5 il, 4 ildə buna lazım olursa, bu kontingent üçün əlbəttə vəsaitdir və ona görə üst tuturlar o ölkələrdə təhsil almağa. Və əlbəttə bunun da deyək ki, qarşısını almaq üçün bax bu istiqamətdə işlər gedir. Biz güman edirik ki, yaxın vaxtlarda bu öz müsbət həllini tapacaqdır. Və mən burada bir daha ona qayıtmaq istəyirəm ki, gənclərimiz bu günləri dünyada cərəyan edən bu proseslərdən, artıq bax deyək ki, Suriyada olan proseslərdən ciddi nəticələr çıxartmalıdırlar. Bu günləri bax təsəvvür edin ki, orada artıq xeyli artıq uşaqlar kimsəsiz qalıblar. Artıq bunların valideynləri artıq o döyüşlərdə ölmüşlər. Və bu uşaqların aqibətini bax bunlar gözün qabağına gətirsinlər. Çox əfsuslar olsun ki, bəziləri gediblər o ölkələrə, o münaqişələrə qoşulublar. Həyat yoldaşını aparıblar. Qızını, anasını aparıblar, uşağını aparıblar. Axı bunlar düşünməli idilər, bunlar turist kimi getmirlər ora. Və bunlar sabahlar döyüşə gedirlər, ölə bilərlər orada. Ölən zaman bunun xanımına kim baxacaq? Bunun qızına, anasına kim baxacaq? Özü də onların öz qaydaları var. Əgər, deyək ki, ailə başçısı, kişi gedir döyüşdə ölürsə, onun xanımı, anası, bacısı, uşağı oradan buraxılmır. Onlar orada qalaraq, onlar oradakı döyüşə digər, deyək ki, kişi döyüşlərə xidmət göstərməlidirlər. Yəni, artıq bu bəllidir. Bu məsələlər hamıya bəllidir və əlbəttə, xoş hal odur ki, artıq il yarımda, düzdür, IŞİD son bir neçə ayda zəiflədilmişdir. Amma il yarımda artıq Azərbaycandan ora gediş halları qeydə alınmamışdır. Oradan bir qaçış başlamışdır. Artıq biz onu güman edirik ki, bizim maarifləndirmə tədbirlərimizin artıq müsbət nəticəsini biz görürük. Artıq gənclərimiz bu prosesin əsl mahiyyətini başa düşməyə artıq başlayıblar. Əksəriyyətində artıq biz görürük, o danışıqlardan da, müzakirələrdən də görürük ki, artıq əsl həqiqət bizim gənclərimizə artıq çatmaqdadır. Hacı, Allah Peyğəmbərə insanları məhz doğru yola, hikmətli sözlərlə, xoş sözlərlə dəvət etməsini buyurmuşdur. Və biz bilirik ki, cihad sözünün bir mənası da məhz insanı doğru yola, Allahın yoluna yönətmək deməkdir. Amma təəssüf ki, cihad deyəndə bugünkü günü silah, qanlı savaşlar nəzərdə tutulur. Sizcə bunun səbəbi nədədir? Bismillahirrahmanirrahim. Cihad bir insanın mücadilə haqqıdır. İstər Quranın ayələrində, istərsə də Peyğəmbərdən və digər məsumlardan gələn hədislərdə cihad iki yerə bölünür. Bir böyük cihad deyirlər, insanın öz nəfsi ilə mübarizəsidir və mücadiləsidir. İnsanın
cəhalətlə mübarizəsidir ki, Həzrət Peyğəmbər o cihadı birbaşa ağla bağlayır. Buyurur, ağıl bir yüyəndir ki, insanı cahillikdən yayındırır. Ərəbisi belədir. De, innəl əqlə iqalun minəl cəhəl. Əql insanı cəhalətdən çəkir. O cəhalətdən çəkən mücadiləyə deyilir cihad. Bir də ikinci cihad var. İkinci cihad insanın xaricdə onun dövlətdən mi, torpağına mı təcavüz edənlərlə müharibəsidir. Bu ikinci növ cihad birinci cihaddan çox kiçikdir ki, hədislərdən gəlir. Döyüş və döyüş meydanında olan cihad birinci insanın nəfslə etdiyi cihaddan kiçik cihaddır. Çünki müharibədən İslam ordusu qaydanına Peyğəmbər buyurdular ki, siz kiçik cihadı icra etdiniz, böyük cihad sizi gözləyir. O ikinci mənada olan cihad döyüş meydanlarında o məsumun əmri ilə olan cihaddır. Yəni, Peyğəmbərin əmri olmazsa, ondan başqa kimsə cihada əmr edə bilməz. Və həmin cihadda, yəni Peyğəmbərin başçılığının əmri ilə olunan cihadda, bir nəfər cihaddan yayına bilər, cihadda iştirak etməyə bilər, heç bir günahı yoxdur. Yəni, gəlir Peyğəmbərin yanına və yaxud hər hansı bir məsumun yanına ki, mən cihadda iştirak etmirəm və iştirak etməyə də bilər. Amma Peyğəmbər olmayan zaman düşmən ölkəyə hücum edirsə, artıq orada istisna halı yoxdur. Qadın, qoca, uşaq, kişi, cavan, əlil hamısı müharibədə iştirak etməlidir. Yəni, o müdafiədə iştirak etməlidir. Bizim cihadımız Qarabağdır. Qarabağdır, bəli. Bizim müdafiə. Tək cihadımız Qarabağdır. Qarabağ cihadı. Yəni, Ermənistanın işğal etdiyi torpaqlarımızı geri qaytarmaq bizim cihadımız budur. Bizim gənclərimizin Suriyada cihad adı ilə getməsinin heç bir cihadın məntiqinə və fəlsəfəsinə adiyyəti yoxdur. Çünki erməni Qarabağa hücum edib torpağımızın 20% hissəsini almaqla, işğal etməklə Azərbaycan millətindən heç bir kəsin bu müqəddəs işdə kənara durma haqqı yoxdur. Əgər kənara durarsa günahdır. Bu cihadın bir növüdür. Diqqət vursun, buna deyilər müdafiə cihadı. Heç bir kəs müdafiə cihadından kənara dura bilməz. Bunu da insanlara uşaq vaxtından öyrətmək lazımdır. Bunu uşaqlara öyrətmək düzdür. Baxın, bugün Qənirə xanım da buyurdular, Siyavuş müəllim də buyurdular. Onlar ki, həm öldürürlər, müsəlman öldürürlər, özlərini də müsəlman adlandırırlar. Onlar istinad etdikləri Qurandır. Deyirlər, biz Qurana istinad edib müsəlmanı öldürürük. Öldürülənlər də özlərinin günahsız olduğunu Qurandan bilirlər. Düzdür. Baxaq görək, Qur'an-ı Kerim bu mövzuda nədir? Mübarək Bəqərə surəsi. Səhv eləmirəmsə 151-ci ayədə Allah Taala Peyğəmbərin xasiyyətlərindən birini buyuranda yətlu aleykum ayatına ayələrimizi sizi oxusun. Sonra buyurur və yüzəkkikum sizi pak etsin və yuallimukumul kitabı vəl hikmə. Sonra sizə təlim etsin kitabı. Demək, təlim paklıqdan sonradır. Pak olmayan bir kəsə bir şeyi təlim etmək sərxoş adama içi güllə ilə dolu silah vermək deməkdir. Gərək əvvəl pak edəsən, sonra örgədəsən. Əgər pak edə bilməsən, örgətmək xətadır. Onda sekta da yarana bilər, müxtəlif cərəyanlar da yarana bilər. İnsan Quranın ayəsini öz istəyinə də çevirə bilər. Diqqət vurursunuz. Bu halda cihadı hər hansı bir formaya sala bilər. Doğru. Çox maraqlı budur ki, bugünkü günü əgər biz mübariz kimilərin nümunəsində biz danışa bilərik ki, bu gün dini radikalizmin altında gedib Suriyada, başqa yerlərdə döyüşən o azərbaycanlı gənclərimiz, əgər öz vətəninə qarşı istəyi yoxdursa, yəni istəyi olsa gerçəkdən bunun Azərbaycan üçün, Qarabağ üçün vuruşa. Deməli, burada səbəblərdən biri də hər halda məntiqlə düşünəndə maddi səbəblər də ola bilər.
ki, maddiyat uğrunda onlar gedirlər. Hər kəs yüzündən 90%-i hesablayarsınız ki, bəlkə də heç 90%-i də olmaz ki, din uğrunda gedər. Çoxsu bəlkə də maddiyat uğrunda gedir. Doğrudur. Baxın, hələ qədim zamanlardan insan yarananda mütəfəkkirlərin qabağına üç mühim sual gəlib. Bunu Əflatunun, Platonun, Aristotelin, Ərəstunun, Sokratın nəzərlərində oxunulur. Məsələn, bu barədə mərhum Molla Sədra, məşhur Əsfar fəlsəfə əsərinin müəllifi yazır ki, o zaman mütəfəkkirlərin qarşısında belə bir sual dayanır ki, insan kimdir? Bir mühim sualdır. İnsan niyə gəlib? İkinci sual. Üçüncü, hara gedir? Bu üç sual bütün mütəfəkkirləri düşündürüb. Görəsən, insan böyük bir varlıq. Allah-u Teala buyurur ki, لَقَدْ خَلَقْنَا الْاِنْسَانَ فِي اَحْسَنِ تَقْوِيمِ İnsanı ən böyük təqvimdə, ən böyük biçimdə yaratdıq. Hətta mələk insana xadimdir, xidmətçi olur. Bu insan, görəsən, özünün yaratdığı maddiyata mı bağlıdır? Onun qarşısında mı kiçilir? Diqqət buyurursunuz. Bu maddiyyət, bu insan tərəfindən yaradılan həyatdır. Maddi, pul, əskinaz, qızıl insanın dəyər verdiyidir. İnsan bugün qızıla qızıl dəyərin verib. Əgər sabah insan etibar edərsə, dəmiri qiymətləndirsin, dəmir qiymətli olacaq, qızıl qiymətli olmayacaq. Və qızılın özü qiymətli deyil, ona insan qiymət verib. Diqqət buyurursunuz. Özünün qiymət verdiyinin qarşısında sınmaq, bu insanlıq məqamından özünü aşağı atmaqdır. Cavan nəslin bugün, dünənki körpəlik uşaqlığını gərək yaşlı nəsil öhdəsinə almalıdır. O yaşlı nəslin öhdəsindədir. Bilirsiniz, ariflər cavanı bir neçə cəhətdən oxa bənzədiblər. Deyiblər ki, oxun qəddi düzdür. Cavanın da qəddi düzdür. Oxun ucu itidir. Cavanın da zihni itidir. Ox hərəkətində sürətlidir. Cavan da hərəkətində sürətlidir. Bu üç üstün xasiyyətə baxmayaraq, ox hədəfə doğru irəliləməkdə ehtiyacı var əyri bir şeyə ki, ona kaman deyirlər. Əgər ox kamanın qucağına oturmazsa, hədəfə doğru istiqamətlənə bilməz. Gənc nəsil, cavanlar, yeni yetmələr, əgər qocaların qucağında oturmasa, qocalar onlara doğru yolu göstərməsə, onlardan ayrılsalar, onlar heç bir vaxt hədəf tapa bilməyəcəklər yaşayışda. Hədəf tapa bilməyən insansa səhrada sərgərdan olan bir canlıya bənzər. Verilişin bu məqamında istədim bir sujeti izləyib. Biz məhz şəhər əhalisi arasında bir sorğu apardıq. Dini radikalizmə qoşulan gənclərin onların münasibətini öyrəndik. Gəlin cavablarla tanış olaq, çünki söhbətimiz məhz bu əsnada davam edəcək. Terror təşkilatlarına qoşulan insanlar, yəni düşüncə baxımından geri düşüncə ola bilərdi. Ancaq ki, bir hansı gül kimi İslam dinimiz vardı. O dinin radikal tərəfini seçib, yəni gedirlər sonları. Yəni deyirlər ki, onlar kafirdirlər, adamları öldürürlərsə. Yəni deməli, onlar özləri düzəməli adam deyildi, onları öldürmək lazımdır. Yəni. Mən ona baxım, o baxımdan pis baxıram təmiz. Yəni dövlətlərin tərəfindəyim ki, yəni onlar öldürsə ondan yaxşıdır. Ağzımıza deyir terror təşkilatıdır. Yəni ki, bura getmək ümumiyyətlə buradan uzaq olmaq lazımdır. Yəni ki, sivil yaşamaq lazımdır. Dinlərə qarşı biraz multikultural yanaşmaq lazımdır. Həm də ki, əgər torpaq azad eləmək lazımdırsa, bizim öz torpağımız var, onu azad eləmək lazımdır ilk öncə. Fakir insanların bəlkə ailələrinin gələcəklərini vaat ediyorlar, bu şəkildə kandırıyorlar. Məsələ, bir baba çocuğunu geçindiremiyor və hatta ona bakamıyor. Bəlkə də para təklif ediliyor ki, bundan sonra çocuğun rahat yaşayacak, ailən rahat yaşayacak. Yani bəlkə böyle olabilir, bəlkə də farklı maddələrlə insanların beyinlerini uyuşturarak yapıyorlardır. Yoksa akıl mantık
erecek şeyler değil yani. O her bir hareketin altında bir pozitif niyet diyanır o insanın özüne göre. Bu neyse cennetle mükafatlandırılacağını düşünebilir veya hatta ki her hansısa bir maddi kaynaklarına motive olabilir. Çünkü müəyyən motivler, müəyyən değerler insanı harekete geçirdir. Dünyanın arasına gediriksa gedek, eğer duygu yoksa davranış yoktur. Büyük ihtimal məlumatsızlıqdan olur. Yani ki onlar beyni o derece yollar ki yani ki elə bilirlər düz iş görürlər. Yani ki öz dinləri üçün ya özləri üçün nəsə edirlər, lakin yani səhv edirlər də. Arada qalan yani valideynlər olur, ölkə adına xərər gəlir, yani getdiyi yer olur. Yani belə. Ama deyərdim ki yani ki həyatlarını heç uğruna yox edirlər. Birinci növbədə onların qoşulmanın səbəbi odur ki onlar necə deyim sən həm psixoloji cəhətdən həm iradəsiz çox zəif insanlardır. Ən azından bu terror təşkilatına qoşulan gənclər bircə onu bilməli ki hamının bir məqsədi var. Vətənimizi qorumaq. O yani gedib ana orada bir terrorist kimi yetişib vətənə gəlmək çox ən azından vətənə xəyanətin ən böyük dərəcəsidir. Verilən cavablarla tanış olduq. Təbii ki, belə gözlənilən də cavablar eşitdik. Heç kim bu məsələyə təqdirə layiq yanaşmır. Siyavuş müəllim, bir məqam da burasını, maraqlı məqam burdadır ki, adətən dini təhsillə bağlı, məsələn, xaricə gedib dini təhsil alan bir insanla digər bir ölkədə dini təhsil alan bir insan arasında həqiqətən də onlarda fərq olur. Birisi dini təbliğatı sülh yolu ilə, daha çox elmi yolla təbliğ etməyi, digəri isə daha çox döyüşmək üsulu ilə təbliğ etməyi üstünlükdür. Sizcə bunun səbəbi nə ola bilər? Mən öncə sujetə münasibətimi bildirim. Gördünüz, gənclərimizin düşüncəsini artıq sujetdən də görürsünüz ki, bəli, bizim gənclərimizin deyək, hədd çox hissəsi, əsas hissəsi artıq bu problemin mahiyyətini başa düşür. Ölkəmizdə, mən öncə onu deyim ki, radikalizm və ekstremizm sosial bazası yoxdur. Və tolerantlıq amili də ölkəmizdə tarixən olmuşdur. Və bugün də Azərbaycanda tolerantlığın nümunəvi bir modeli formalaşmışdır. Və bugünləri dünya birliyi artıq Azərbaycanın bu modelinə böyük maraq göstərir və onu öyrənməyə, tədbiqinə artıq çalışırlar. Və bugünləri, əlbəttə, biz qeyd elədik bu yad dini ideologiyaların təsirindən qorunması üçün. O təhsil dediyimiz məsələ önəmli məsələdir. Bu istiqamətdə biz qeyd elədik və bu məsələnin hal-hazırda ciddi araşdırmalar gedir. Mən onu qeyd edeyim ki, doğrudan Azərbaycan unikal bir dövlətdir. Və bu günləri dünyada gedən proseslərə nəzər saldıqda və dünyamızın xilası üçün əlbəttə ki, bir modelə, bir mexanizmiyə, bir formata ehtiyac vardır. Bu yaxında bizim də Avropa İttifaqının xətti ilə Avropa İttifaqında parlamentdə, Avropa Parlamentində və NATO qərargahında görüşlərimiz oldu. Və mən yeni bir orada özüm üçün belə deyək ki, kəşflər etdim mən. Və mən onu eşitdim, onu gördüm ki, artıq Avropa Birliyində də böyük bir narahatçılıq vardır. Artıq deyək ki, müsəlman ölkələr üçün məhzəbçilik artıq ciddi bir təhlükəyə çevrilmişdirsə, artıq münaqişələr əsasən məhzəbçilik zəminində baş verirsə, Avropada artıq islamofobiya sürətlə genişlənməkdədir. Nədir bu islamofobiya? İslamofobiya irqçilik deməkdir. İslamofobiya millətçilik deməkdir. İslamofobiya radikal hərəkətlər, addımlar deməkdir. Əlbəttə, indi görün, artıq bu sürətlə genişlənməkdədir. Və Avropa Birliyi də bu günləri baş sındırır ki, bu günləri bu prosesin qarşısını alsınlar. Əlbəttə, bu həmin Avropa Birliyi üçün, Avropa ölkələri üçün, onların milli təhlükəsi üçün ciddi bir artıq təhdidə çevrilməkdədir. Və belə bir məqamda biz görürük ki, bunlar axtarışdadırlar. Və bu məqamda Azərbaycan modelinə bunların böyük bir maraq göstərdiyini biz gördük. Biz ora dini konfesiyaların nümayəndələri ilə artıq biz həm xristiyan, katolik, xristiyan, protestant, yahudi icmaları və müsəlman icmalarının biz nümayəndələri ilə getmişdik və onları təəccübləndirən məqamlar oldu. Necə olur ki, bu müxtəlif konfesiyaların üzvləri onlar diqqət yetirirdilər. Yəni ki, o deki görüşdən qabaq foyedə necə mehriban bunlar söhbət edirlər, necə mehriban belə də
bir-birinlə ünsiyyətdə olurlar və dostcasına bir yerdə olurlar. Və bizim şam yeməyindən sonra birisi mənə yaxınlaşdı ki, biz sizə həsəd aparırıq. Necə artıq stol arxasında da bunlar bir-birinə necə hörmətlər. Hələ orada biz bir nümunə çəkdik orada. Deməli, hörmətli Şeyx Həzrətləri, Pravoslav kilsəsinin rəhbəri, hörmətli Atec Aleksandrın bir səhhətində nasazlıq olan zaman onu aparır Almaniyaya, müalicəyə. Və Almaniyada baxırlar, təəccüblənirlər. Yəni ki, müsəlman deyə ki, icmasının rəhbəri, xristiyan icmasının rəhbərini Almaniyaya müalicəyə gətirir. Bunlar da o qədər təəccüb doğurur ki, bu nə olan şeydir? Dünyada bu, belə bir şey yoxdur. Mən sözünüzə əlavə edeyim. Biz Afinada olanda soruşdum, dedilər, yox, burada məscid yoxdur. Dedim ki, burada müsəlmanlar bəs ibadətini, biz dedi, dövlət olaraq məscid tikmə məsələsini niyə etməliyik ki? Dedim ki, amma bilirsiniz, bizim ölkəmizdə biz həm kilisəni, həm sinagogu, hamısını dövlət xəttindən və ya fond xəttindən, yəni onların o icmanın yardımı olmadan onların hamısı təmir edilib, tikilib, ixtiyara verilib. Gördüm ki, belə təəccüblə qarşılayırlar ki, bu nə qədər gerçək ola bilər? Dedim, internetdə hamısını tapıb oxuya bilərsiniz. Sizin sözünüzə qüvvət kim ki? Yəni, Azərbaycan tam mənada yaxşı bir örnəkdir. Gözəl örnəkdir. Biz sadəcə çalışmalıyıq ki, bizim bu yaxşı ənənələrimizi kənardan gəlib dağıtmasınlar. Əlbəttə. Budur problemimiz. Əlbəttə, mən fikrim tamamlayayım. Bax, belə bir məqamda biz görürük ki, artıq dünyanın gözü Azərbaycandadır. Artıq dünyamızı xilas eləmək üçün bir model axtarışındadırlar. Və bu günləri bu model dedikdə Azərbaycan modeli gündəmə gəlir. Ona görə mən bu səfərdən sonra bir daha anladım ki, biz bu dəyərlərimizi, bu modelimizi hamılıqla qorumalıyıq. Bu günləri Cənab Prezidentin də qeyd elədiyi kimi bu bizim milli mənəvi sərvətimizdir. Bu elə bir asanlıqla, elə bir gecə əmələ gəlməyib. Bugün tolerantlıq deyirik. Dünyaya bir nümunəvi bir tolerantlıq modeli mövcuddur. Əgər deyək ki, qərb ölkələrində tolerantlıq bir hüquqi məsələdirsə, bizdə daha çox bu mənəvi məsələdir. Və deyək ki, tolerantlıq bizdə tarixən olmuşdur. Heç onda hüquq normaları da olmamışdır. Bu bizim milli xüsusiyyətlərimizdə, milli keyfiyyətlərimizdə irəli gələn bir məsələdir. Ona görə bu günlərə doğrudan da baxırsan, Azərbaycan sanki ərazi kiçik olsa da böyük dövlətdir. Çünki Azərbaycan öz dünyaya baxışı ilə, öz modeli ilə, çağırışı ilə görün dünyaya nələr verir. Bu günləri Cənab Prezidentin... Biz 12-ci əsrdə Nizami kimi şair yetişdirmişik ki, bəli. Nizami kimi şair ki, bu günləri də dünya bu necə bir fəlsəfədir, yəni necə yanaşmadır, necə humanizmdir. Bəli. Yəni biz bu böyük Füzulini yetişdirmişik ki, Xaqanı, Füzulini oxuduğunuz zaman görürsünüz ki, Füzuli... Təkcə İslamı yox, o birisi dinləri necə bilib? Yəni, onun bütün əsərlərini oxuduğunuz zaman. Necə bir baxış? Biz Yunus Əmrəni yetişdirmişik. Həzrəti Şəms Təbrizini yetişdirmişik. Yəni, Azərbaycan xalqı elə gənclərimizi də öz dədələrimizdən öyrənin. Öz dədələrimizin din, İslam anlayışını öyrənin. Nizaminin İslam anlayışından gözəl. Bəlkə yanlış deyirəm, siz söyləyin. Düzdür. Gözəl. Seyid Əzim Şirvaninin... Füzulininkindən, Nizamidən kim var? Yunus Əmrədən necə gözəl o deyirdi. Gənclərimiz öz dədələrimizi oturub oxumalıdır. Gedib başqalarının zərərli təsirinə düşməməlidir. Çünki Siyavuş müəllimin söylədiyi kimi, o dədələrin yanaşması 100 illərlə bu xalqa, bax, bu zənginliyi qatıb. Sınaqdan keçmiş, artıq formalaşmış bizim normallar. Bəli, məsələn, mənim yadımdadır, bizim xaricdən qonağımız gəlmişdi. Ədəbiyyat muzeyini gəzəndə Nizaminin bir beytini soruşub, buna deyiblər, izah eləyiblər, bunu nə zaman yazıb deyib 12-ci əsrdə. Bir də gördüm Twitterindən məni də işarə eləyib, mənə gəldi, şəkili paylaşıb o sözlə Nizaminin şəkilini və altına belə yazıb. Bunu bir Azərbaycanlı şair 12-ci əsrdə söyləyib. 12-ci əsrdə, yəni bunu niyə deyirik? Gənclərimiz, bizim özümüzün bu qədər böyük mirasımız var. Bunları öyrənmək lazımdır. Yoxsa gedib o zərərli vərdişlər ancaq bizim xalqımızı məhv eləyə bilər.
daha da ağır faciələrə gətirə bilər. Və mən sonda fikrimi elə onu bitirim ki, Siyavuş müəllim bayaq deyəndə, bizim bugün qarşımızda duran ən önəmli məsələ öz gənclərimizi, dini təhsilli yaxşı gənclərimizi yetişdirməkdir. Mən düşünürəm ki, o da həyata keçirəcək ki, pulsuz şəkildə millətimizin gənc oğlan qızlarının içərisində yaxşı kadrları yetişdirməliyik. Bunlar bizim sadəcə dini, məsələn, müxtəlif qurumlarda deyil. Bugünlər bizim, belə deyək, şər, hüzur məclisləri və s. olur. Xeyir şər evlərində hüzur məclisləri verirlər. O hüzur məclisləri də böyük auditoriyadır. Bu, ayrıca bir mövzunun da əsasıdır ki, çox təəssüf ki, bəzən o auditoriyada savadsız bir belə deyək, insanın gəlib dindən danışması çox zərərli təsir göstərir. Ona görə də xaricdən asılı olmayan özümüzün dini savadlı gənclərimizi yetişdirmə, mən də inanıram ki, bu məsələ ciddi şəkildə başlayacaq. Bu, bizim ən önəmli məqsədimiz olmalıdır ki, başqa cür bizim o xarici təsirlərdən qorunma mexanizmlərimiz çox zəif olar. Siyavuş müəllim, Qənirə xanım çox gözəl bir məqama toxundu. Ümumiyyətlə, 1991-ci ildən bu yana statistikaya baxanda 2000-dən çox azərbaycanlı xaricdə məhz dini təhsil alıbdır. Və bizim də dini etiqad azadlığı haqqında qanunda da bəzi dəyişikliklər olunubdur ki, məhz xaricdə təhsil almış o gənclər burada dini mərasimlərdə iştirak edə bilməzlər, müəyyən mərasimlər, ayinlər apara bilməzlər. Halda sizin də xəbəriniz var acı bundan. Bu, onların dövlət xətti ilə getməməsi ilə bağlı, yoxsa həmin ölkələrdə onların başqa cür təhsil alması, ola bilsin ki, onlara başqa cür İslam dini təbliği ilə bağlı ola bilər? Əlbəttə, bu məhdudiyyət dövlət xətti ilə, deyək ki, Qafqaz Müsəlmanlar İdarəsinin xətti ilə göndərilənə şamil edilmir. Onlar öncə Bakı İslam Universitetinə daxil olduqdan sonra müəyyən bir dövrdə xarici ölkələrə təhsilini davam etmək üçün göndərilir və qayıdan zamanda onlar diplomu məhz bizim İslam Universitetindən alırdılar. Amma eyni zamanda var bir qruplar var ki, o dediyimiz miqdarda, birazdan da artıq miqdarda var ki, onlar özləri getmişlər müxtəlif kanallarla. Əlbəttə, onların bir qismini ölkəmizdən belə deyək ki, çıxartmışlar müəyyən qrupların, müəyyən şəxslərin adı ilə, əli ilə, imkanları ilə onlar həmin xarici ölkələrə göndərilmiş və həmin o təhsil müəssisələrində yerləşdirilmişlər. Və bizim də araşdırmalar, təhlillər onu göstərdi ki, bəli, o təhsil müddətində onlar məhz həmin o təhsil aldıqları ölkələrdə yad dini ideologiyaların təsirinə məruz qaldılar. Və artıq onlar Azərbaycana qayıtdıqdan sonra da onlar məhz həmin o ideologiyaların Azərbaycanda təbliğinin təşviqi ilə məşğuldurlar. Ona görə onu qarşısını almaq üçün belə bir məhdudiyyət yaradıldı. Ancaq eyni zamanda keçən il əvvəlində bu əlavə olundu, deyək ki, həmin qanun əlavə olundu ki, istisna hallarda Qafqaz Müsəlmanları İdarəsinin tərəfindən müəyyən razılaşdırma ilə xaricdə dini təhsil alanların da deyək ki, dini ayin və mərasimlərin keçirilməsinə icazə verildi. Əlbəttə, o şəxslər müəyyən yoxlamalardan, attestasiyadan keçdikdən sonra, əgər onlar o təhsillərə məruz qalmamışlarsa, onların dini ayin və mərasimlərin yəni, həyata keçirilməsinə icazə verilir. Və yəni, din xadimi kimi belə bir istisna mövcuddur. Çox gözəl. Sosial şəbəkələrdən danışmışkən, bugün sosial şəbəkələrdə Qənirə xanım müəyyən bir rolikləri izləyirik. Xüsusilə işidə qoşulan azərbaycanlıların görüntüləri də var orada. Və çox maraqlıdır ki, bu gənclər bayaq da vurguladı ki, sanki xüsusi seçilən gənclər olurlar və onlarda o pasionarlıq hissi var. Özünü ifadə etmə hissi, daxildə o potensial var ki, hansı ki onu görən həmin o dini qruplaşmalarda onu özünə çəkir. Sizcə bu nədən irəli gələ bilər? Onların o daxilindəki olan potensiallarını bizim ölkədə ifadə etməsi üçün şərait yoxdur ki, onlar ora qaçır, üz tuturlar. Səbəb nə ola bilər? Bilirsiniz, yenə söylədik, gənclər din bilgisini yanlış insanlar, yanlış yollarla öyrətdikləri zaman onlar o yanlışı həqiqət kimi dərk edərək davam edirlər. Yəni, bu adamlar o adamlarla daha çox, baxın, əgər siz görərsiniz, o insanları araşdırsanız, mən bir neçəsinin ki, ailəsi gələndə müraciət eləyib mənə, mən o valideynlərlə danışanda məlumat almışam. Daha çox o gənclərdir ki, o gənclərin əvvəllər dini bilgiləri demək olar ki, ya heç olmayıb, ya da çox az olub. Və bunlar düşürlər, mən bunu açıq şəkildə də deyirəm, bu qruplar ki, var ki, din adından, yenə deyirəm, bunlar din adından istifadə edirlər, bunların dinlə heç bir əlaqəsi yoxdur.
Bunlar sadəcə dinin adından istifadə edirlər, insanları öz məqsədlərinə xidmətə cəlb edirlər. Bunlar isə yetişdirirlər, belə bir gənclər yetişdirirlər ki, yaxşı danışıq qabiliyyəti olur, nitq qabiliyyəti olur, inandırma qabiliyyəti olur və s. Bu gənclərin yanında həmin gənclər gəlincə müxtəlif məsələlərlə bəzən maddi, yəni deyir sənə iş tapmağa kömək edərəm, nə bilim, bunu eləməyə kömək eləyərəm, onu eləməyə kömək eləyərəm, ya sıxıntın varsa gəl bizə de və s. Başlayır bu şəkildə dini istədikləri şəkildə təqdim edirlər və o dini İslamı o şəkildə alır. Və bunların artıq İslam anlayışı elə o cürdür. Yəni, mən cənnətə gedirəm. Deyir ki, mən bundan cənnətə gedəcəm. Bir cənnət vəd edirlər bu insanlara. Amma onun əsas dini bilgisi olmadığı üçün bu deyil cənnətə gedən yol. Cənnətə gedən yol bu deyil, bunu bilmir. Artıq beyin tamamilə hazır olur və təbii ki, bunlar elə insanları yetişdirirlər ki, həm fiziki, əqli, yəni lazımı kimi istifadə eləsinlər. Yəni, gücsüz, zəif adamları nə edəcəklər ki? Daha yaxşı məqsədlər üçün istifadə etmək üçün istəyir fiziki, istəyir əqli, məntiqi daha çox olan. Ona görə, bax, bunlar daha çox bu qrupları istifadə edirlər. Bunların içərisində, yenə deyirəm, addım-addım o beyinlər yürür. Yəni, o gənclərə demirlər ki, birdən-birə, gəl sən bizə qoşul, bu belədir, o elədir. O gənclərə din belədir, İslam bunu deyir anlayışını oturdurlar. Onlar da bayaq hacının söylədiyi kimi, bunu, bu yanlışı əslində gerçək kimi artıq algılayır və onun aləmində bu gerçəkdir. Ona görə qorxuludur deyirik ki, məsələn, mən keçən dəfə parlamentdə çıxış eləmişəm, bunu açıq şəkildə demişəm. Bu adamlara qarşı, bu uşaqların beyinlərini kim yuyur? Kimdir bunları xarici ölkələrə keçmələrinə, getmələrinə dəstək verən? Bunlarla çox amansız mübarizə aparmalıyıq. Və şəxsən mən buradan da insanlarımıza səslənmək istəyirəm. Əgər belə bir şeyi müşahidə edirsinizsə, qonşunuzda, qohumunuzda və ya yaxınınızda bir evdə kimlərsə bu şeylə müəmmalı, bu işlərlə məşğul olursa, siz mənə nə deməyin? Düşünün ki, bu hamımızın gələcəyimiz üçün təhlükəlidir. Mütləq təhlükəsizlik orqanlarına bu barədə məlumat verin. Məlumat verin ki, burada bu işlə məşğul olanlar var. Bugün onun evladı, sabah sənin evladın ola bilər. Baxın, indi nə qədər ailə var. Mən nə qədər ailə tanıyıram, gözü yaşlıdır. Evladını gətirə bilmir. Heç bilmir, ölübmü, qalıbmı orada. Evlad yetişdirib, o yaşa qədər nə zülüm çəkib, eləyib, evlad yetişdirir. Bəzilər var, atanasını qəbul eləmir. Mənim yanıma bir, mən bunu deyim, alim, ziyalı ailə gəlmişdi. Evladı atanasına deyir ki, siz doğru yaşamırsınız. Sizin yaşam biçiminiz doğru deyil. Bu artıq ailə içərisində ciddi bir ziddiyyət yaranıb evladla valideynlər arasında. Yəni, ona görə də bu məsələlər çox ciddidir və mən o yüzdən deyirəm gənclərimizə doğru dini bilgiləri, gənclərimizin artıq alması yollarını genişləndirməliyik. Hacı, sonuncu sualım sizə olacaq. Dini təhsil aydın oldu ki, bu hər hansı bir müəyyən bir dövlət proqramı çərçivəsində həll olunan məsələdir. Bugünkü gün məscidlərə biz bilirik ki, yüzlərlə insan gəlir, xüsusilə cümə günləri, yüzlərlə insan namaza gəlir. Orada dini söhbətlər, dini marifləndirmə deyək, necə aparılır və ümumiyyətlə bunun bir hansısa bir istiqaməti var mı? Bu proses necə olmalıdır? Qafqaz Müsəlman İdarəsi bizim şöbə xütbələr və moizələr kitabı nümunəsi kimi bütün məscidlərə paylanılıb, mərkəzləşmiş qaydada verilir. O silsilə mövzular getməlidir. Diqqət vurursunuz. Silsilə mövzular gedilən zaman bu insanların özlərinin təfəkküründə nəsə bir şey əkməkdir. Yoxsa insan təfəkkürü belədir ki, əgər orada Peyğəmbərin hədisinə əsasən, Peyğəmbər buyurur ki, övladlarınıza bizim əxlağımızı öyrədin. Onları sizdən oğurlamamışdan əvvəl. Əgər siz bizim əxlağımızı öyrətməsəniz, onları sizdən oğurlayacaqlar. Deyət bursun, məscidlərdə də və digər mərasimlərdə silsilə mövzular işlənməlidir. Özü də gözəl işlənməlidir. Çox məxsusən əxlaq mövzuları, çünki Peyğəmbərin peyğəmbərliyi əsasən əxlağın kamilliyindədir. Buyurun, ma bu istu
illa li utammimə məkarimel əxlaq. Dün mən peyğəmbər oldum, ona görə ki, əxlağı ən yüksək həddə çatdırım. Obri peyğəmbərlər ki, bu əxlaq məktəbini inkişaf elətdirmişdilər, ən yüksək həddə mən çatdırım onu. Diqqət buyursun. Bu silsilə mövzular gərək işlənsin məscidlərdə ya digər mərasimlərdə, hətta bu təkcə məscidlərdə yox. Bizim bir ustadımız vardı, qoca kişi idi, Allah rəhmət eləsin. Deyirdi ki, hər bir insanın ailəsində evi bir məscid və mədrəsə olmalıdır. O evdən başlamalıdır, ta cəmiyyətə inteqrasiya olunmalıdır. Əgər bu olmasa, onun əksi gələcək, kənardan gəlib evə girəcək. Mən bir əlavə edeyim, bu günləri xurafatın, cəhalətin yayılmasını tamamilə çox qeyd elədiniz ki, qadın belə deyək ki, mollaların, molla da demək olmaz onlara indi belə deyək də. Bəli, bax onların rolu əlbəttə var və bu da bu gün bizim üçün bir problemdir. Bu barədə Qafqaz Müsəlmanlar İdarəsində müzakirələr də aparılıbdı. Artıq bizim qızlar üçün mədrəsə fəaliyyətdə idi. Onun yeni bir təkmilləşdirmə forması da keçdi. Oldu indi. O indi liseyə adlanır. Yəni artıq o mədrəsəyə də qəbul artıq olacaqdır. Davam edir, hazır o barədə iş gedir. Yəni qadınlardan ibarət din xadimlərinin yetişdirilməsi bu günləri son dərəcə vacib bir məsələdir. Və bu proses başlanılıbdır. Bu əlbəttə bu qısa müddətdə biz çalışacaq, biz bunu başa çatdıraq. Ancaq mən tövsiyə edərdim ki, bu mərasimlərə cəlb olunan qadınların ancaq meçitlərdən götürülsün. Yəni mərasimlərə qadın deyək ki, mollalar lazım olan zaman ancaq rəsmi deyək ki, bizim qeydiyyatda olan meçitlərə müraciət edib onlardan götürsünlər. Onların vasitəsi ilə əldə eləsinlər. Yoxsa bunlar gedib kimlərisə gətirməklə, cəlb eləməklə, yəni ki, belə çətinliklər yaradılır. Belə də təqdim ediblər ki, sanki qadınlar İslam dinində çox geridə olublar. Belə olmuyor. Belə Həzrəti Xədicədən başlayaraq həmişə, bəli, həmişə İslam dininin doğru şəkildə təqdimatında qadınların rolu böyük olub. Ona görə də bugün qadına da önəm verməliyik. Yaxşı qadın mütəxəssisləri yetişdirməliyik ki, onlar da analara doğru bilgi versin ki, analar da öz evlatlarına başlayaraq doğru bilgi versin və evlatlarını evindən başlayaraq, bayaq hacı gördünüz necə gözəl söz dedi, dedi ki, evdə, evimizə girirlər. Evimizə hələ başlayıb girməmək üçün öz evimizdən qorumağa başlamalıyıq da o zərərli vərdişlər. Bunu da daha çox ana eləyə bilir ailədə. Ona görə mən düşünürəm ki, bizim ən önəmli məsələlərimizdən biri qadınların da bu sahədə yaxşı mütəxəssis qadınlarımızın yerləşdirməsi ki, sabah o məclisləri gidib xurafat, lazımsız şeylər, mənasız, bəzən heç dinlə əlaqəsi olmayan şeylər ki, qulaqdan qulağa eşidib, elə o danışıb, bu danışıb bir hekayə kimi gəlir onu Qurani Kərim kimi təqdim edir, hədis kimi təqdim edir. Bunlar çox qorxulu bir yanaşım olur. O qadınlar da buna inanır, bilgisi olmur və gedir. Artıq bu bir zəncir kimi bu yanlış yayılmağa başlayır. Ona görə inşallah ki, Siyavuş müəllim vurğuladı, bu məsələyə də daha çox diqqət artar. Təşəkkür edirik sizə. Belə pozitiv aura ilə verilişimizin yavaş-yavaş sonuna doğru çatdıq. Düzdür, həyat mübarizədir, mücadilə üstündə qurulubdur və hər birimizin üzərinə ayrı-ayrıqda bir yük düşür. Əlbəttə ki, maarifləndirici bir yük. Ümid edək ki, inşallah Tanrı bizi bu yolda yanıltmaz, daima belə doğru yolda olarıq. Bir daha hər birinizə təşəkkür edirik. Hörmətli tamaşaçılar, diqqətinizə çatdırım ki, bugünkü qonaqlarımız millət vəkili Qənirə xanım Paşayeva, Azərbaycan Respublikası Dini Qurumlarla İş üzrə Dövlət Komitəsinin sədr müavini Səyavuş Eydarov və Qafqaz Müsəlmanları İdarəsinin fətva şöbəsinin mütəxəssisi Hacı Valih idi. Hörmətli tamaşaçılar, ümumiyyətlə Allah insanı iki məqsəd üçün, bir ibadət, bir də İslam dinini olduğu şəkildə təbliğ etmək üçün yaradıbdır. Çünki İslam olduqca tolerant bir dindir. Əgər sən mömin deyilsənsə, sənin İslam dininə xələl yetirməyə icazən yoxdur. Gəlin İslamı məhz o cahillərin, gözü götürməyənlərin gözü ilə yox, Quran-ı Kərimin sözləri ilə qəbul edək. Sağ olun, növbəti görüşlərə qədər.